Bir nəfər qəmli qüssəlidirsə, sənin şad günündürsə, çalış onun yanında şadlığı bir uza vermə. Allah heç bir atanı, ananı övlad sınağına da yoxluğu ilə, onun gözünün qabağında şikəstliyi ilə və yaxud ölümü ilə heç zaman sınağa çəkməsin. Bax, məsələn, bir nəfərin bilirsən ki, illərlə də ailə qurub, övladı yoxdur. Görsən, ara sıra elə övlad sızıltısı yaşayır. Sən gəlib elə onun yanında oturandan durana qədər uşağın səndən necə olduğunu danışsın, o düzdür sənə xoş sözlər də deyər, amma gülsə də qəlbində ağlayar. Çünki o hisslərin o da arzusunda daxı. O da istəyir bir ata olaraq, məsələn, övladı olsun, yəni ata olsun və yaxud da xanımdırsa ana olsun, ona da ana desinlər.